Rusiya qan tökülməsinin dayandırılmasında əsas rol oynadı. Bunu Rusiya liderinin sözcüsü Dmitri Peskov, Prezident Vladimir Putin'in Dağlıq Qarabağ probleminin həllinə dair vasitəçiliyindən danışarkən bildirib. Bu vəziyyətdə Putin'in məsuliyyətli mövqeyi dayandırmaq üçün göstərdiyi səylər, əlbəttə ki bunlar baha başa gəlir. Onları qiymətləndirmək çox çətindir, deyən Peskov, bu məsələnin yalnız Bakı və Yerevanla qarşılıqlı hörmətə əsaslanan yaxşı və konstruktiv əlaqələrin qorunması sayəsində həll olunduğunu qeyd edib. Prezident bu məsələ ilə şəxsən məşğul olurdu və günlərlə əlində telefon dəstəyi danışıqlar aparırdı. Peskov həmçinin bildirib ki, münaqişə ilə bağlı Rusiya lideri Türkiyə prezidenti Recep Tayyip Erdoğanla da telefon danışıqlar aparıb.